14-ü günə özümə gələndə gördüm ki, artıq mərmə ayağımda dəmir var burada. Mən e, balaca xəstəxana kimi bir yerdəyəm, bir otağın içində. Orda xadimətim var idi, dedim belə elədim. Saat necədir? O telefonu verib göstərəndə onda gördüm ki, tarix ayın 14-dür, saat 12-dir. Necə baxırdılar həkimlər orada? Orda mən nə deyirəm? Bir dənə mən həkimlə razıyam orada. Deyirlər, niyə elədir? Sən deyirəm mən deyəndə ki, addı minutkub, yəni 1 dəqiqə gözdə də belə addı minutkub idi. Mən o sarğımı dəyişəndə, sarğımı dəyişəndə 45 dəqiqə, 40 dəqiqə sarğım dəyişirdi. 2 dənə vizvar idi. Birinə bintə doldururdu, belə cinə salırdı. Birinlə də belə çıxardırdı iki tərəfdən. Onu yavaş-yavaş edirdi, ki, şeydi, mən inciməyim, ağrı o qədər olmasın, amma ağrı yenə olurdu. Aqrib qışqıranda, bir dəfə qışqıranda yerdə dubinka ilə təpi ilə məni vurdular. Həkim yandı. Həkim də ona nə isə dedi, ona tıxdılar otaqdan sonra. Əlimi bağlamışdılar belə kravata. Əlim qan dalı şəklində. Bir Bel az belən ağır, da insan nə qədər uzalsın. Bir az müddətən sonra belini qaldırmaq istəsən oradan e, dubinka ilə adam üstə gəlir ki, olmaz. İşıq yanlı otaqda yata bilmirəm. Niyə? Çünki hər gecə işıq yanılırdı, orada gözümə düşürdüydülər yatmamağım üçün. Mən ona görə bugünkü gündə işıq yanan otaqda otura bilmirəm. Çox işgəncə verdilər, amin. Bəli. Amma yenə də deyirəm düşmənin əlində idim. Uduzu məğlub olmuş bir düşmənin əlində idim. Onların sözlərinə mən belə başa düşdüm ki, Qaraqov sözünü çox eşidirdim orada. Söhbət edə Qaraqov, Qaraqov. Boynumu sıtıtdılar. Dubinka ilə döydülər. Dubin təpi ilə vurdular belə. Necə oldu geldiniz Bakıya? Bakiyə gələn günüm səhər səhər idi. Həkim məni çox çox səhərlər səhər gəlməzdilər. Gəldiz sarğını. Hansı həkim idi? O dedim, səhər hə, sarğını dəyişməyə gəldi. Sarğını dəyişdi, əynimi geyindirdilər. Heç kim də mənə heçsədilmə, daha hara gedirsən? Dedim, əynimi geyindirdilər, dastlığa qoydular, gözümü bağladılar, çıxanda çıxartdılar, maşına mindirdilər. Təyərəyə mindirdilər, orada gözümü açanda rus dedi ki, Bakiyə gedirsən. Onu rahat Tac məni təyərədən düşürəndə Bakıda hava imanda nəfər hava alanda dedim ki, vətənləyəm. Bura gəldiyim günün ilk axşamı Bakıya düşdüm, xəstəxanada axşam bir ə, qalb meyvə doğranı doğrayı pəyətmişdilər. İki fatkada siqaret qoydu yanma. Ona görə də dedim görən anam sən öləb cənnətə mi düşmüsən? Sən hardasən? Anamla telefonda artıq anam səsinə eşidəndə O o anı heç yadamdan çıxmır. Anam qışqırmağa başladı. Bura gələndə də şəhid bir yerə dəymişəm ziyarət edəndə, onların məzarının üstünə ziyarət edəndə çox ə, pis oldum. Çünki bir yerə çərakəsən